Mənim əzizlərim, bildiyimiz kimi aşıqlar məclisə başlamamışdan öncə mühitlərə uyğun olaraq Qərb aşıq mühitində divanı aşıq havası, Şirvan aşıq mühitində isə peşro ilə açılış edirlər. Yaxşı olardı ki, elə biz də ənənəni qoruyub saxlayaq. Bir İbrahimi peşro ilə aslanımıza geri verək inşallah. Təcrübə elədim. Namərd körpü salsa onda ad olmaz. Bir mərd ilə ağı yesən şirindir. 100 namərdlə şəkər yesən dad olmaz. Yadın oğlu yağlı aşa mehmandı. Dar günündə görərsən ki, usandı. Düşən günü düşman elə düşmandı. 100 il keçsə qohum sənlə yad olmaz. Ələsgərin sözün yetir nüsaba, ustada rəhmət.
Ələsgərin sözün yetir nisaba, sərf edənlər səbd eləsin kitaba. Heç namərdin adı gəlməz hesaba, mərd bir olar, onda iki ad olmaz. Dünyadan köçən ustadlara rəhmət olsun deyək. Mənim əzizlərim, sizə hardan xəbər verim? Qarabağ mahalından. Qarabağ mahalında hardan? Abdal Gülablı kəndindən. Abdal Gülablı kəndində Aşıq Valih adında ustad bir sənətkar yaşayırdı. El arasında məşhur Şah Məhəmmədin nəvəsi idi. Özü də o dövrdə Aşıq Valih ilə qarşı-qarşıya gəlib, saz götürüb meydana girmək hər aşığın işi də öyl idi. Aşıq Valihin Səmənd adında bir şəyirdi də var idi. Valih hara gedərdisə, özü ilə bərabər Səməndi də toylara, məclislərə aparardı. Səmənd də ustadının oxuduqlarını, dediklərini birər-birər öz yaddaşına, beyninə, sinəsinə həkk eləmişdi. Bunlar burada qalmaqda olsun, xəbər verim sizə bir Xarənz adında bir qarı var idi. Bildiyimiz kimi dastanlarda qarılar bir çox cür olur. İpək qarı, köpək qarı, ara vuran, ara quran, bu qarı da çox hiləgər bir qadın idi. Bu qarının Güləndam adında nəvəsindən başqa heç kimi yox idi. Həmişə istəyir ki, bir hilə ilə Güləndamı həmin bu səməndə ərə versin, amma hiləsi baş tutmurdu. Günlərin bir günü Aşıq Valih ilə Səməd toydan qayıdırdılar Lənbərandan, qarı bunları araldan gördü, hilə ilə, himcimlə bir təhər Səməndi yanına çağırdı. Səməd gəldi, salam əleyk elədi, qarı dedi, ay oğul, eşit gör sənə nə deyirəm. Bax, neçə vaxtı Aşıq Valih ilə toylardasan, məclislərdəsən, ancaq cəmaat arasında bir nüfuzun, bir hörmətin yoxdur. Kimi danışdırırsan, deyir, Səməd nə bilir? Varsa da, yoxsa da bir aşıq var, o da Aşıq Valihdir. Bəs sən nə vaxt cəmaat içində bir ortaya çıxacaqsan, bəs nə vaxt sənin el arasında bir hörmətin olacaq? Bu söz Səməndi qəzəbləndirir, dedi, qarı bura bax, bu sözü burada dedim, bir də heç yanda danışma. Sənə acı cavab verərəm. Qarı baxdı, gördü ki, Səməd bu məsələdən qəzəbləndi, başladı hiləyə yol atmağa, dedi, ay oğul, bax, cavan oğlansan, boyun, buxunun, qəddin, qamətin, yaxşı sənətin, səsin, ancaq mən də istəyirəm ki, sənin də elin, obanın içində bir hörmətin olsun, cəmaat içində bir hörmətin olsun, bəs sən nə vaxt toylara tərk edəcəksən, nə vaxt da kimi Aşıq Valih ilə məclislərə gedəcəksən, gəl sən Aşıq Valihdən ayrı, Güləndam adında da gözəl göçək bir nəvəm var, onu da verim sənə, özün üçün aşıqlığı elə, onunla da ailə qurur. Bu, bilənlər bilir, bu qız məsələsi biraz həssas məsələdir, əzizlərim. Güləndam məsələsi aşıq Səməndi yoldan çıxartdı, qarı ilə razılaşdı, ustadının yanına gəldi. Əvvəl biraz utandı bu məsələni ustadına deməyə. Sonra özündə bir təhər güc tapdı, yaxınlaşdı, ay usta, sən mənə yaxşı usta olmuşsan, mənə çörək vermişsən, ədəb öyrətmişsən, ancaq mən büyündən tək aşıqlıq edəcəm. Aşıq Valih dünya görmüş adam idi, arif adam idi, bildi ki, bu hilə Səməndə həmin o qarıdan keçir. Dedi, ay oğul, özün bilərsən, ancaq mən istəyərəm ki, sən bu sənəti dərindən öyrənəsən. El arasına kamil bir sənətkar kimi çıxasan, onda mənə də bir rəhmət oxuyasan. Söz Səməndin ağlına baxdısa da, ancaq ustadının yanında qalmadı. Aşıq Valih ilə sağollaşdı. Ancaq Səməd yaxşı bilirdi ki, Aşıq Valih olan evdə, obada, məclisdə o aşıqlıq eləyə bilməz, onu heç kim məclislərə aparmaz. Elə ən yaxşısı, Güləndamla ailə qurub, burdan da uzaqlaşıb getməkdir. Elə belə də elədi. Güləndamla ailə həyatı qurdu, Qarabağdan da uzaqlaşdı, kəndlər, evlər dolaşa-dolaşa getdi, çıxdı Dəmir Qapı Dərbəndə. Səməd Dəmir Qapı Dərbəndə getməkdə olsun, sizə xəbər verim. Haradan? Dəmir Qapı Dərbənddən. Dəmir Qapı Dərbənddə əzlərim, Zərnigar adında bir xanım yaşayırdı. Özü də deyim ki, həddən artıq gözəl, yaraşıqlı, gözəllikdə tay bərabəri olmayan bir xanım idi.
Gəlir ki, dünyanın hər tərəfindən bu xanıma elçi gəlirdi, Zərnigar razılaşmırdı. Hamısına şərt qoymuşdu. Mənlə meydanda deyişəcək. Kim əgər məni meydanda bağlasa, istəyər qoynumu vurdura, istəyərsə də ona yar olaram. Yox, əgər mən onu meydanda bağladımsa, qoynunu vurduracam. Bu minvalla Zərnigar deyişdiyi aşıqlarla, hansı ki aşığı bağlayırdı, zindana artdırardı. 40 aşıq tamam olan kimi qoynunu vurdurardı. Qohumları, yaxınları Zərnigardan nə qədər xahişi minnət eləsdilərsə ki, bəsdir Zərnigar, bu qədər insan qanı tökdün, bu qədər aşığı sənətkarı qırdırdın, Zərnigar öz fikrindən daşınmırdı. Deyişməmişdən də öncə aşıqlarına şərt kəsərdi. Səməd də elə bu ələfələrdə öz əcəli ilə usta balabancı. Öz əcəli ilə gəlib çıxmışdı dəmir qapı dərbəndə. Əvvəl elə bilirdi ki, dəmir qapı dərbənddə ondan başqa aşıq yoxdur. Ürəyində fikirləşirdi ki, gələrəm burada, aşıqlığımı eləyərəm, dövranımı sürərəm, çörəyimi də qazanaram. Elə bu minvanla gəzə-gəzə gəldi, çıxdı gözəl bir sarayın yanına, baxdı, gördü ki, hələ bu gözəllikdə bir bağa, bir baxçıya, saraya rast gəlməyib. Biraz da ətrafa boylandı, baxdı, gördü ki, bir dəstə qızlar gəlinlərdir, özləri üçün dövran qruplar, məclis qruplar istirahət edirlər. Zərnigar aradan gördü ki, bir çiynində saz aşıq sağa-sola boylanır. Əmr elədi ki, qulluqçuları getdilər, səməndi gətirdilər Zərnigarın hüzuruna. Səməd gəlib satan kimi Zərnigar ona bir bağlama dedi. Səməd cavabını verdi. İkinci bağlama dedi, Səməd yenə cavabını verdi. Üçüncü bağlamada Səməndin dilli dodağı qurudu. Zərnigar əmr elədi ki, Səməndi atsınlar zindana. Bəli, Səməndi atdılar zindana. Səməd gəlib görsə nə? 38 aşıqdır, əlləri, qolları bağlı, dəhdi, qəmli hamısı yanaşı uzanıb yatırlar. Səməd hal əhval elədi, halların əhvalların soruşdu. Elə bu dəmdə bir də baxdılar, gördülər ki, Zərnigar öz köməkçiləri ilə zindana daxil oldu. Başdan hər iki aşığa bir çörə paliyə-paliyə gəldilər. Gəlib Səməndin yanına çatanda, Səməndin qismətindən ona bir bütöv çörəyə düşdü. Zərnigar gülümsədi, dedi, deyəsən bu aşıq yağın balın içində böyüyən aşıq olub, onun payına bir çörək düşdü. Belə deyəndə Səməd ürəyi qubar elədi, dedi, ay xanım, mən Qarabağda, Abdalgülablıda ustadım aşıq valihlə gündə 3-4 dəfə cüzə plov yerdim, dadı da damağımdan getməzdi. Sən bir quru çörəyi mənə sox görürsən, dedi, aşıq bura bax, bura sən görən dövran deyil. Burada 39 aşıq yığılmışız meydana, zindana. 40 aşıq tamam olan kimi hamımızın boynunu vurduracaq. Səməd dedi, xanım, onlar indi aşığın biri çox bilər, biri az bilikli olar, biri biliksiz olar. Niyə bizi öldürürsən? Dedi, biliksiz aşıqların hamısını öldürmüşəm. Hamısının boynunu vurdurmuşam. Az bilikli aşıqlar da sizlər üçün ki, 40 aşıq tamam olan kimi hamımızın boynunu vurduracaq. Səməd dedi, ay xanım, bizlər sənin babın deyilik, bizlər sənlə deyişməyə uyğun aşıqlar deyilik, sənlə deyişməyə usta sənətkarlar var, gərək sən onlarınla meydana girəsən. Zərnigar dedi, aşıq belə deməkdə yəqin sənin bir bildiyin nəsə var. Elə bir aşıq tanıyırsan, bəli, tanıyıram. Kimdir o aşıq? Xanım, o aşıq Qarabağın Abdalgülablı kəndində yaşayan aşıq valihdir. Hünərin varsa onun meydanına gir, onunla meydana gir. Zərnigar bu hala bu söhbətə sevindi, dedi, bəs onu meydana çağırsam gələrmi? Dedi, əlbəttə gələr. O belə məclisləri göydə axtarır. Zərnigar sevincək oldu, tez molla çağırdı. Dedi, molla əmi, nə deyirəm, hamısını birər-birər yazırsan. O idi ki, molla qələmi götürdü. Zərnigar da sazı, usta balabancı, görək orta şəşəngi üstündə, Zərnigar dəmir qapı dərbənddən Qarabağa, Abdalgülablı kəndinə necə xəbər göndərdi, aşıq valihi necə meydana çağırdı tərəfindən ərz edəyək, yeşilənlər şad olsunlar. Thank you.
neçə aşığı eyləmişəm bənd, əyağında zəncir boynunda kəmənd, adım zənnigardır məkanım dərbənd, sən də qıyar olsan şirin cana gəl. Zənnigar sözünü tamama yetirdi, tez bir qasid çağırdı, tapşırdı ki, ən tez vaxtda bu naməni göndərirsən, çatdırırsan aşıq valihə. Bəli, qasid bir neçə gün yol qət elədi, bir neçə vaxtdan sonra gəldi, çatdı Qarabağa, Abdalgülavlı kəndinə, aşıq valihi soruşdu, dedilər, bəs toydadır. Aşıq vali Lənbəranda toyda idi, gəldi, çıxdı Lənbərana, gördü ki, aşıq vali meydandadır, dövran eləyir. Dövran elədiyi məqamında naməni gətirdi, qoydu aşıq valihin sazının üstünə. Valih naməni açdı, halı dəyişdi, əhvalı dəyişdi. Zaman soruşdu ki, bəs aşıq nə oldu, niyə əhvalın belə dəyişdi? Valih dedi, bəs dəmir qapı dərbənddə Zərnigar adında bir xanım məni meydana çağırıb, məni dəyişməyə çağırıb, mən də gələkdir ki, ondan meydana gedəm. Dedilər, aşıq, sən bu səfərə gedib, qayıdıb çıxa bilmərsən, yol uzaqdır, gəl fikrindən daşın. Valih dedi, onda gələk, mən aşıq valih olmayam. Mən əgər Zərnigarla meydana girməsəm, gələk bu sənətdən uzaqlaşam, bir də saz götürməyəm. Baxdılar, gördülər ki, valih öz fikrindən daşınmayacaq. Deyirlər, aşıq onda bizim məclislərimizi, toylarımızı oxu, ondan sonra inşallah yola çıxarsan. Valih də cəmaatla razılaşdı, əlbəttə ki. Ancaq bir nəfər soruşdu ki, aşıq, o namənin içində nə yazmışdı ki, sənin əhvalın elə dəyişdi? O idi ki, görək aşıq valih bu suala usta bağlamanızı, gödəkdə onu havası ilə necə cavab verir, tərəfindən ərz edir. Gözləriniz aydın. Qəmər gözü ala, dodaqları bənzər bala, valih ona qurban ola, o xoşnigarın kağızı. Valih sözünü tamama yetirəndə yoldaşlarından biri ona güldü. Valih dedi, nə gülürsən? Dedi, aşıq bu sözlər çox cılız sözlərdir. Bu sözlərlə aşıq aşığın qarşısına çıxmaz, meydanına girməz. Bu sözlər çox qara sözlərdir. Valih baxdı, gördü ki, həqiqətən də bu sözlərlə aşıq aşıq meydanına çıxmaz. O idi ki, görək bu dəfə döymə kələm üstündə, orda alovlu, qara qardan dəmir qapı dərbəndə zəmmigara necə qanə göndərdi əzliyə.
şair Məhəmmədin nəvadı. Küllü aşiqə o aşiq babadır. Aşıqlarda hər kəşlənin övladı valih ilə bərabər isə gəlsin. Bəli, valih sözünü tamama yetirdi. Qasidə məktubu verdi. Dedi Zərnigər xanıma, de ki, 10 gün keçməz, az qurt kimi özümü yetirərəm Dəmirqapı dərbəndə. Bəli, qasid getməkdə olsun, valihin də başı toylara qarışmaqda olsun. Valih bir də ayıldı ki, 10 gündən də bir az keçib, hələ də yadına düşmüyüb ki, Dəmirqapı dərbəndə getmək lazımdır. Ürəyi qubar elədi, ürəyində fikirləşdi ki, cəmaat deyəcək ki, aşı valih qorxdu, Zərnigarın məclisinə getmədi, meydanına getmədi. Qəm dəryasına getdi, sonra da fikirləşdi ki, gec də olsa gərək mən onun meydanına gedəm. O idi ki, gəldi anasının yanına, dedi, ana, yol tədarükü gör, səfərim var. Dedi, ay oğul, nə səfərim var? Valih məsələni olduğu kimi anasına danışdı. Anası dedi, ay oğul, bəs sən nişanlısan, nişanlın Sənəm xanım necə olacaq? Dedi, ay ana, narahat olma. Bir neçə gün müddətdən sonra qayıdıb gələrəm. Dedi, ay oğul, belə səfərlər bir neçə gündən bitməz. Sən get, öz nişanlın Sənəm xanımla halal hümmət elə, sağollaş, ondan sonra yola düş. Bəli, anası ilə Valih halal hümmət elədilər, sağollaşdılar, ancaq anasından bir qədər uzaqlaşmışdı. Ürəyi qubar elədi, gözünün qabağına gəldi uşaqlıq illəri, anasının zəhməti, bir anasına baxdı, bir özünə baxdı. O idi ki, götürdü sazı, görək anası ilə necə halal hümmət elədi, anası ilə necə sağollaşdı. Ağır gözəlləmə üstündə. Canım ana, gözüm ana, zalal eylə. Sümbüllü dağlar, güllü bənövşəli bağlar, anam valihdir bağlar, halal eylə, hümmət eylə. Bəli, ana bala bir-birinə sarıldılar, qucaqlaşdılar. Anası xeyr dua verdi, valih anası ilə sarıllaşıb üz qoydu sevgilisi, nişanlısı Sənəm xanımgilin həyətinə. Gəldi, gördü, qapını döydü, gördü ki, Sənəm evdə yoxdur, nökər Rəhim, nökəri Rəhim əyləşib bir küncdə Sənəmi soruşdu, dedi, yaxınlıqda bir toy var, xanlığın toyu var, Sənəm ora gedirdi. Valih Sənəmin arxasıca göndərdi Rəhimi. Rəhim gəldi toy yerinə, Sənəmi çağırdı. Dedi, ay xanım, başı papaqlı, çiyini çömsəli bir nəfər gəlib qapını kəstirir, səni soruşur. Sənəm bildi ki, bu onun nişanlısı aşıq Valih olacaq. Dedi, Rəhim, sən get, mən də gəlləm ardınca.
Bəli, rəhim gəldi həyətə, valid də dərdli qəmli öz nişanlısının yolunu gözləyirdi. Gördü ki, rəhim tək gəldi, elə bildi ki, nişanlısı sənə bununla sağollaşmağa gəlməyib. Ürəyi qubar elədi, dedi, yəqin səfərə gedəcəyimi sənəm bilib, ona görə mənlə sağollaşmaq istəmir. Elə bu ürəyinin qubarı ilə götürdü sab alamazdı. Qabustanı şəhətlə görək nişanlısı sənəmi, nökər rəhimlər necə soruşdu, tərəfindən ərz edəyə, yeşilənlər şad olsun. Sevmişəm ağzında xalını, yoxsa yar gizlədər mahcamalını, biçara valihin dərdi halını, Yusuf kanına dedin, nə dedi? Valih elə sözünü tamama yetirmişdi ki, gördü qapı açıldı, nişanlısı sənəm həyata daxil oldu. Valih onunla da halallaşdı, halal hümmət elədi, sağollaşdı. Üz qoydu, atına mindi, üz qoydu. Dəmir qapı dərdən doğru bir xeyli yol qət elədi, gəldi artıq Qarabağdan çıxırdı, Qarabağ torpağından çıxırdı, bir arxaya boylandı, bir geri baxdı. Dedi, ilahi, ya qismət, bir də geri dönəm, ya görməyəm, geri dönməyəm, görən qismət olacaqmı yenə buralara qayıtmaq? O idi ki, valihin ürəyə qubar elədi, götürdü başdı beyti havası ilə, görək eli ilə, obası ilə, Qarabağla necə sağollaşdı tərəfindən ərz edəyək.
Sənli sümbüllü dağlar, halal eylə, hümmət eylə. Güllü bənövşəli bağlar, halal eylə, hümmət eylə. Gedirəm mən düzlər ilə, vidalaşmaq sizlər ilə. Yeni yetmə qızlar ilə, halal eylə, hümmət eylə. Valeh gedir bir murada, sığınar qadir ustada. Gəldim ya gəlmədim ya da, halal eylə, hümmət eylə. Bəli, valeh eli ilə, obası ilə sağollaşdı, halal hümmət elədi. Atına mindi, üz qoydu dəmir qapı dərbəndə. Aşıq dili yürək olar əzizlərim. Bir xeyli müddətdən sonra gəldi çatdı dəmir qapı dərbəndə. Arıya-arıya, soraqlıya-soraqlıya gəldi çıxdı gözəl bir sarayın, gözəl bir bağın yanına. Bir qədər də irəli boylandı, sağa boylandı, sola boylandı. Baxdı, gördü ki, çəmənlikdə qızlar məclis qurublar, istirahət edirlər, dövrən qurublar. Ancaq bu xanımların içərisində bir xanım var ki, vali hələ bu gözəllikdə, bu müsirdə cəmalda bir xanım görməyib. Bir könüldən min könlə bu xanıma aşıq oldu. Ürəyində fikirləşdi ki, bəlkə də məni meydana çağıran, mənlə deyişmək istəyən həmin zənnigər xanım bu olacaq. Dedi, gəl elə buna bir mən söz oxu, əgər zənnigardırsa, özün bir uza verəcək. O idi ki, götürdü sazı, götürdü sazı usta balabancı, görək ayaq şəşəngi üstündə, bu dəfə aşırlanı. Nə dediyi tərəfindən ərzində? Ey havalı gəşdə çıxan Nazəni eləyib nə havalı gəzirsən, neçə aşıqları bəndə salmışsan, götürüb əmvüzür vəbalı gəzirsən. Zərnigər bu səsi eşitdi, dedi, deyərsən, 40-cı aşıqım da gəlib. Gəlib özə əzəli ilə, deyərsən, gəlib çıxıb. O idi ki, zərnigər da söz altında qalmazdı. Saslarından üç tel ayırdı. Mirvarı barmaqlarını usta balabansı təzanə elədi. Görək aşıq valihin cavabında nə dedi, tərəfindən ərz eləyə. Bahar əyyamını işrə çağırdı. İşrət çağırdı, gəşd eləyib, mən havalı gəzirəm, 39 aşıq bəndə salmışam,
götürürəm üzr və bağlı gəzirəm. Aşıq Valeh bir qədərdir irəli gəldi, dedi xanım, bu dünya dediyim bir bivəfadır, ona gənə əlac zörbü səfadır. Haydi, yarsız gəzmək sənə cəfadır, eyləyibsən, nə xəyalı gəzirsən? Zərnigar cavabında dedi, xaliq ləmiyə zəlvahidi yekday, bir kamal qüdrətdən verib mənə pay. Bu əsrdə aşıq gəlməz mənə tay, o İranı, bu Turanı gəzirəm. Valeh o idi ki, gördü ki, zərnigar cavabını dedi, götürdü görək bu dəfə cavabında. Cavabında görək nə dedi? Valeh kimi gəzmək, ahzar inəm. Ülfət eylə bir vəfalı yar ilə, konuş bir münasib xiridar ilə, çox tərlansam, nə havalı gəzirsən? Zərbigar gördü ki, Valeh iddialı gəlir bu deyişməyə, bu məclisə. Dedi aşıqlara, gör necə boynuna saldıram kəmər. Zərnigardır məkanım dərbən, Valeh kimi növcavanı gəzirəm. Bəli, zərnigar dedi, aşıq, mənlə meydana girməyə hazırsam mı? Dedi, xanım, elə ona görə gəlmişəm. Bəli, zərnigar əmr elədi, o dövrün sayılıb seçilən bütün insanları, hamısı bu deyişmədən halı oldular. Məclis quruldu, bildiyimiz kimi deyişmələrin müxtəlif növləri olur. Aşıqlar bir-birlərinə hərbə zorba deyərlər, bağlama deyərlər, qıfılbənd deyərlər. Zərnigar da birinci olaraq Aşıq Valehin canını üşütmə salmaqdan ötürü hərbə zorba dedi ona. Görək usta balabandı, ordubadı ilə görək, ordubadı havası ilə zərnigar Aşıq Valehə necə hərbə zorba gəlir, mələfin mələfi. Qarabağdan dod eləyib gəlmişsən. Haqdan sənə bir bəlayam, sən nəsən? Valeh gülümsəndi, dedi xanım qulaq as. Dedi xanım qulaq as, meydan hələ indi başlayır, dedi. Ey nazərinim şairlərisindən!
Pərvərdigar dedi, aşıq, mən səni salaram abituraba, sualımdan aciz qaldın cavaba. Boy vermərəm hər gəşliyə quraba, bu vilada mən dəryəyəm, sən nəsən? Aşıq Valeh dedi, xanım, çox sinənə döymə. Bir ki, qabağında Aşıq Valeh dayanı var. Sənin tək gözələ al eylərəm mən. Gətirib özümə mal eylərəm mən. Dəryanın altından yol eylərəm mən. Bu hikmətdən mən Musayam, sən nəsən? Zəmigar gördü ki, Aşıq Valeh həqiqətən də elə dedikləri qədər də var. Dedi, Aşıq, zəmigaram, səni çəkdirirəm dara. Sərindən tikdirirəm güllə minara. Kimin var dərdinə eləyə sara? Mən bir belə əhl sevdayam, sən nəsən? Aldı cavabında Aşıq Valeh. Ustadım Səməddir sakini abdal. Onu görən kəsin dili olur lal. Kamalda hafizə vermədi macal. Valeh deyir, mən o əzayam, sən nəsən? Bəli, Valeh ilə Zərnigar arasında çox hərbə zorba dəyişməsi oldu. Zərnigar Aşıq Valehə bağlamalar dedi, hamısının cavabını Aşıq Valeh birə-birə cavablandırdı. Cəmaat baxdı, gördü ki, Valeh bütün bağlamaları cavablandırıb, xahiş elədilər ki, Zərnigar xanımdan bir neçə bağlama da Aşıq Valeh desin. Görək, onun cavabını siz tapacaqsınız. O idi ki, Aşıq Valeh Zərnigara birinci bağlamanı necə başladı? Sənlə xəbər alın, Zərnigar xanım. Sənlə xəbər alın, Zərnigar xanım. Nəzər ki, məzəbim, kamı necə yədi? Nəzər ki, məzəbim, kamı necə yədi? Ki vücudunda hazırdır. O nədir ki şəb üzüldə zahirdir. Bundan artıq sənin camın necədir? Aldı görə Zərnigar cavabında bir Allahdır batınində nazirdir. O uşaqdır vücudunda hazırdır. Dörd kitabdır şəb üzüldə zahirdir. Bundan artıq dolu camım ikidir. Valeh gördü ki Zərnigar dediyi ki bağlamanın ikisini də cavablandırdı. Dedi gəl mənə. Buna elə bir bağlama deyir ki, heç cür ağına gəlməsin, bunun cavabını tapa bilməsin. O idi ki, götürdü görər bu dəfə Əhməd gözəlləməsi ilə. Zərnigara necə bağlama dedi? Valeh deyər bir əliflə bir qayın. Necə edər mənasını sizləyin? Necə adını beyanını söyləyin?
əliflə bir qayın necə elər mənasını siz deyin. Necə addır bəyanını söyləyin. Bu nədir ki, demək olmaz ikidir. Zərnigar bu bağlamada tərəddüd elədi. Cavabını tapa bilmədi. Dedi ki, bu bağlama səhvdir. Bu bağlama səhvdir, burada nəsə düzgünlük yoxdur. Gəl deyişməmizi saxlayaq. Növbəti gün bağlamamızın, deyişməmizin arxasını deyərik. Aşıq Valeh dedi, yox hanım. İstəyirsən, mən bu bağlamanın cavabını açım. Əgər razı olsun, yenə də ardın davam edərəm. Cəmaat da yerbə yerdən Aşıq Valehə dəstək oldular. Aşıq Valeh görək bu bağlamanın cavabını necə açdı. Valeh əbcət hesabını yad elər. Valeh əbcət hesabını yad elər, belə mənaları tez abad elər. Bir əlif, bir qayın, min bir ad elər. Allahın adına işarədir. Bir əlif, bir qayın, min bir ad elər, ancaq ona demək olmaz ikidir. Bəli, yer bə yerdən Aşıq Valehə alqış səsləri uzadıldı. Zərnigar özünü meydanda məğlub olmuş hesab elədi. Aşıq Valeh soruşdu, xanım, indi sözün nədir mənə? Zərnigar dedi, sözümüz sözdür, şərtimiz şərtdir. Elə orada da əzizlərin bir molla çağırdılar. Məclis quruldu. Bir neçə gün orada qaldıqdan sonra Aşıq Valeh Zərnigarı da götürüb Qarabağa gəldilər. Qarabağın Abdalgülablı kəndində gözəl bir məclis qurdular. Valehlə Zərnigar müsala yetdilər. Valehlə Zərnigar müsala yetdilər. Sizləri də müsala yetəsiz əzizlərin muradınıza çatasınız. Ustad bir aşıqlardan biri, Ustad Balabancı. Məclisin sonunda bir duvaq qapma ilə bu məclisə xeyir dua verdi. Görək, necə xeyir dua verdi? Arzum budur bu dünyada, arzum budur bu dünyada, hamı